Ey Ramazan, ey içərisində min aydan daha xeyirli bir gecəni daşıyan ay, ey Quranın doğum ayı, ayların ən çox gül ətri verəni, hidayəti və şəfqəti insana çatdıran ay, xoş gəldin. Kim bilir, keçmişdə necə xoş gəlişlərin, necə xoş görüşlərin olmuşdur. Başı dik, alnı açıq, üzü ağ, ürəyi pak, sözü güclü, özü doğru möminlərin səni qarşılamışdılar. Sən xoş gəlmiş, onları da xoş görmüşdün. Quran əllərində, dillərində, könüllərində və həyatlarında idi. Onlar əvvəl Quranı öldürüb sonra doğum ayını qeyd etmirdilər. Hər Ramazanı vəhyə bağlanan illik bir sözləşmə bilirdilər. Quran onların təsəvvürlərini, ağıllarını və şəxsiyyətlərini inşa edən bir varlıq idi. Kim bilir, hansı acılara, sancılara, yanğınlara, fəsadlara, küfürlərə şahid oldun. Necə yaralar, neçə yaralı ürəklər gördün. Fəqət ey Ramazan, heç bugünkü kimisini gördünmü? Heç 1,5 milyard bir ailəni belə perişan, dağınıq, pərakəndə, ürkək, kədərli, ümidsiz, iradəsiz, cansız, ağılsız gördünmü? Bir zamanlar başqalarının yaralarına məlhəm olanlar, indi öz yaralarına məlhəm olacaq dərmandan məhrumdurlar. Bir zamanlar imanı zərrə-zərrə fərqli ərazilərə daşıyanlar, indi ürəklərinin işğalının qarşısını almaqda acizdirlər. Sənin varlıq səbəbin olan Quranla yüksəlməyi bacarmayanlar, bu eyblərini gizlətmək üçün zatən uca olan Quranı yüksəldərək ona rüşvət vermək əzmi göstərirlər. Düşünə bilirsənmi, ey Ramazan? Quranın doğum ayını qeyd edəcəklər, amma Quran həyatlarında, əllərində, evlərində, torpaqlarında olmayacaq. Ey Ramazan! Səhraya dönmüş ürəklərimizə bir rəhmət rüzgarı kimi əs. Qurumuş dodaqlarımıza su dəysin. Səhralar gölə dönsün. Möminlərin arasında kini, nifrəti və düşmənçilik toxumlarını qopart. Onların yerinə iman qardaşlığını ək. Ey Ramazan! Qanayan yaralara məlhəm olacaq bir şuur gətir. Acları doyduracaq, susuzları suvaracaq, çılpaqları geydirəcək bir şəfqət və mərhəmət leysanı daşır. Zilləti izzətə, ətaləti əzmə, məhrumiyyəti sərvətə çevirəcək bir ruh vər. Öz əlimizlə əşyalaşdırdığımız Quran səninlə yenidən varlığa çevrilib bizi inşaya başlasın. Bizlər zamanın məhv etdiyi egoist fərdlər deyil, Quranın inşa etdiyi mömin şəxslərdən olaq. İnsanın yaradılış məqsədinə uyğun bir həyatı yenidən inşa etməyin sancısına tutulaq. İmanı yenidən bir səadət quşu kimi qəlbimizdə insanlara daşayaq. Belə ki, bizi öldürməyə gələn bizdə dirilsin. Dostların oturduğu yeri yaxşılaşdıran bir Xızır, hidayəti iman doğan bir Məhdi olsun. Bilirik, duamıza amin deyənlərin başında sən gəlirsən, ey Ramazan. Quranın əlini tutub gəldin, xoş gəldin. Ah, bir bilsən, xoş gördüklərinin arasında olmağı nə qədər çox istəyirik.